Şən bəy, ilk olaraq Nikol Paşinyanın açıqlamasına diqqət çəkmək istəyirəm. Çünki hər iki tərəf Brüssel görüşündən sonra dəmir yolunun tikintisinə dair razılığa gəlmişdi. Artıq qeyd etdiyimiz kimi xəttin Azərbaycandan keçən hissəsinin 2023-cü ildə başa çatacağı gözlənilir. Bu barədə ölkə prezidenti açıqlama vermişdi. Burada indi hüquqi sənəd üzərində razılıqdan söhbət gedir. Bu istiqamətdə Ermənistanın baş naziri açıqlama verib. Yəni çox suallar var. İlk olaraq təbii ki də ağla gələn sual da ondan ibarətdir ki, əgər hüquqi olaraq sənəd təsdiqlənərsə, burada Zəngəzur dəhlizi ilə bağlı məsələdə hansı məqamlar aktuallaşacaq və bu istiqamətdə müzakirələr hansı istiqamətdə davam edəcək? Təşəkkür edirəm. Ermənistanın adı çəkilən dəmir yolunu nəyər ki, istifadəyə verilə biləcəyi ilə bağlı verdiyi bəyanatlar, bu açıqlamalar göstərir ki, rəsmi İrəvan 2020-ci ilin noyabrında Moskva razılaşmasının şərtlərinin qarşılıq olaraq üzərinə götürdüyü hibri siyasi öhdəliklərinin yerinə yetirilməsi istiqamətində ilk və real addımlarını atmaq fikrində. Düzdür, buna qədər də Paşinyan müxtəlif məzmunlu və fikirli bəyanatlar vermişdi. Ən azı xatırlatmaq istəyərdim ki, bu ilin yanvarında Paşinyan qeyd etdi ki, Azərbaycan və Ermənistan arasında perspektivdə sülh müqaviləsinin imzalanması mümkündür. Hərçənd ki, sülh müqaviləsinin imzalanması üçün Paşinyan məlum siyasi və hüquqi şərtlərin olmasına bağlı amilləri də gündəmə gətirir. Və ya keçən ilin dekabrında Paşinyan qeyd etmişdi ki, nəyər ki, Ermənistan Türkiyə ilə diplomatik münasibətlərin normallaşması və Türkiyə ilə mövcud münasibətlərdə mövcud problemlərin aradan qaldırılması istiqamətində ilk nəhayət ki, və real addımlarını atmaq fikrindədir. Hərçənd ki, hələlik bu istiqamətdə də rəsmi Ermənistanın konkret addımlar atdığını biz izləmirik. Nəhayət keçən il noyabrında Ermənistanın baş naziri Paşinyan Azərbaycan Ermənistan arasında sərhədlərin demarkasiyası və demarkasiyası ilə bağlı məsələ ətrafında Soçi görüşündə ciddi razılıqların əldə edildiyini qeyd etmişdi. Lakin bu razılıqların həyata keçirilməsi üçün müəyyən mexanizmlər ətrafında razılıqlara ciddi müzakirələrin olduğuna ehtiyacın olduğunu bəyan etmişdi. Yəni artıq dəmir yol xəttini istifadə verə biləcəyi ilə bağlı Ermənistan rəsmilərinin və ilk növbədə Paşinyanın açıqlaması göstərir ki, hər halda Azərbaycanın Rusiya vasitəsilə və Azərbaycanın birbaşa Ermənistanla apardığı danışıqlar, artıq konstruktiv danışıqlar bu baxımdan artıq öz səmərəsini və nəticəsini verməkdədir. Güman edirik ki, Şimal-Cənub nəqliyyat dərizinin realizə olunacağı və nəhayət istifadəyə verəcəyi təqdirdə, təbii ki, Moskva razılıqlarının yerinə yetirilməsi istiqamətində ilk və ciddi uğurlara tərəflər imza ata bilərlər. Bu, bölgədə sülhün sabitliyinin təhlükəsinin təmin olmasına öz cəhdini verəcək. Heç şübhəsiz ki, Ermənistanı əldə edəcəyi mənfəətlər göz qabağında olacaq. Çünki məlum nəqliyyat dərəcəsinin istifadəyə verilməsindən sonra Ermənistanın ən azı iqtisadi blokadadan çıxa biləcəyi ilə bağlı məsələ ətrafında fikir söyləmək olar. Təbii ki, dəhlizin istifadəyə verilməsi Azərbaycanın ayrılmaz tərkib hissəsi olan Naxçıvanla birbaşa əlaqələrimizin qurulması baxımından da ciddi əhəmiyyət kəsb edəcək. Nəhayət, bölgədə digər ciddi geosiyasi oyunçu olan Türkiyə münasibətlərdə və mövcud problemlərin həlli bu dəhlizin istifadəyə veriləcəyi ilə bağlı amilləri özündə ifadə edir. Yəni, orada fikrə gəlinə biləcəkmi? Güman edirəm ki, bütün hallarda bu halda Şimal-Cənub nəqliyyat dərizinin ətrafında gedən danışıqlardan və Ermənistan tərəfinin irəli sürdüyü və siyasi məzmun kəsb edən məsələlərə Azərbaycan tərəfinin münasibətindən asılı olacaq. Çünki nəqliyyat dərizinin istifadə edilməsi növbədə siyasi məzmun kəsb edən bir tərəf məsələ ətrafına razılıqların əldə edilməsini özündə ifadə etməlidir. Tərəflər arasında danışıqlarda əldə edə biləcək razılıqlar düşünürük ki, həmən dəhlizin və təbii ki, dəmir yol xəttinin istifadə edilməsi ətrafında müsbət razılıqların əldə etməsinə öz töhfəsini verməlidir. Elşən bəy, Robert Koçaryan mətbuat konfransında bir çox məqamları, eləcə də sülh müqaviləsi ilə bağlı məsələlərə toxundu. O deyir ki, Azərbaycan sülh sazişini imzalamaq istəyir. Bunun üçün qarşılıqlı olaraq ərazi bütövlüyü tanınmalı, sərhədlər də müəyyənləşməlidir. Amma Ermənistan bu prosesi yubadır, elə özləri etiraf edir prosesi ləngitmək üçün atılan addımları. Sərhəd müəyyənləşmədən burada təxribatlar da kəsilməyəcək, bu aydın məsələdir. Prosesi tezləşdirmək üçün sizcə hansı addımlara gedilməlidir? Ermənistanın sabit
Kaçaryanın bu məsələlərə baxışları Ermənistan iqtidarı mövqeyinə kifayət qədər fərqlənir. Hətta mən qeyd edə bilərəm ki, deməli, sabiq prezident fevralın 17-sində verdiyi açıqlamada Azərbaycanla əldə edə biləcək sülh sazişinin şərtlərinin daha çox Ermənistan tərəfinə ciddi əhəmiyyət verməyəcəyinə bağlı məsələlər vurğulamışdı. Mən Rusiya deyəcəm, demişdi ki, Eta de la Armenia bu dır qadmı. Yəni, bu blikdə məlum dərəcədədir ki, o hava dəlik ciddi bir əhəmiyyət kəsb etməkdir kimi. Sabiq prezident Kaçaryanın da mövqeyinə görə Ermənistan da bu məsələdə ciddi əhəmiyyət kəsb etməkdir. Güman edirəm ki, Ermənistan müxalifətinin bununla bağlı fərqli fikirlərə malik olması və bu məsələdə Paşinyana olan təzyiqlər hər halda Paşinyanı bu məsələdə qəti və bir mənalı adım atmağa və vəsilə diləməyə imkan vermir. Hər halda Ermənistan müxalifəti Paşinyanı bu məsələlər ətrafında Ermənistanın tam mənada maraqlarını nəzərə almamaqdan suçluyur və yeri gəlmişkən Ermənistanın həm maradə məlubiyyətinin səbəbini də Ermənistan müxalifəti məhz Paşinyan iqtidarının həyata keçirdiyi siyasətdə o siyasətin Ermənistan geopolitikasında Ermənistanın bugünkü durumuna və bölgədəki yeni geosiyasi reallıqlara dırnaqarası verdiyi tövbə ilə əlaqələndirir. Ona görə təbii ki, bu Ermənistanda müxalifətin bununla bağlı fərqli fikir və baxışları təbii ki, Paşinyanın bu məsələdə hələlik qəti və bilinənalı mövqə sərgiləməyə imkan verir. Müxalifətin də bu məsələdə təbii ki, mövqə anlaşılandır. Müxalifət özünün konjunktur maraqları baxımından çıxış edir. Çünki Paşinyan bu məsələdə əldə edə biləcəyi hər hansı bir hüquq Ermənistanın iqtidarı üçün nəinki siyasi, o cümlədən geosiyasi iqtisadi dividentlər gətirirlər. Bunu da Ermənistan müxalifəti təbii ki, az olamaz. Amma Yaşan Bey, gəlin etiraf eləyək ki, biz Ermənistan tərəfindən təkliflər göndərildiyini, sərflərin müəyyənləşməsinə dair prosesləri görürük. Hansı ki, bu məsələ heç müzakirə zamanı nə Soçidə, nə Brüsseldə belə bir məsələ gündəmə gətirilməmişdi. Yəni, bu bir növ əslində yubadılma məsələsini gücləndirə bilər. Sizcə burada Ermənistanın hazırki rəhbərliyinin kimə yoxdur və nəyə etibar edərək bu yubatmanı həyata keçirdiyinə dair sual yaranır. Sizcə nəyə əsasən hazırki məsələdə bu sərhədlərin müəyyənləşməsi, ki, iki tərəfli komissiya yaradılacaqdır, bu prosesin yubadılması Ermənistan kimə güvənir? Qısaca olaraq zəhmət olmasa. Təbii ki, Ermənistan iqtidarı zamanında məlum rəngin qılab mərkəzində onu hakimiyyətə gətirmiş qlobal maliyyə mərkəzlərinin, həmin qlobal maliyyə mərkəzlərinin bölgədə olan geosiyasi və geosiyasi maraqlarına ümid edir. Və Paşinyanın Azərbaycanla peşəkdə sülh müqaviləsinin imzalana biləcəyinə bağlı məsələ ətrafında söylədiyi fikirlər və Paşinyanın da qeyd etməsi ki, Tunalarda ATƏT Minsk qrupunun iştirakı ilə Azərbaycanla Qarabağın perspektiv statusu ətrafında danışıqlara ciddi ehtiyac var və yalnız bundan sonra, yəni Qarabağın statusu ətrafında məsələlərə aydınlığı gətirməsindən sonra Ermənistan bu məsələdə Azərbaycanla hər hansı bir danışıqlara gedə bilər, bağlılıqlar əldə edə bilər. Bu görünür Ermənistan iqtidarına, deməli, məlum qlobal maliyyə mərkəzləri tərəfindən alınan ismarıcıları nəticəsidir. Çünki bölgədə yeni geosiyasi reallıqlar yananıb, bir geosiyasi reallıqları Azərbaycan dövləti, Azərbaycan ordusu, onun özünün ali baş komandanı ilə əldə edib. Bu geosiyasi reallıqlar ATƏT Minsk qrupunda təmsil olmuş üç dövlətdən birini, deyək ki, Rusiyanı tam mənada qane etdiyi halda, hər halda, təbii ki, əksiklər qurulmuş digər dövlətləri, Birləşmiş Ştatları və müəyyən mənada Fransanı qane etdi. Sizinlə Birləşmiş Ştatları. Ona görə də Ermənistan iqtidarının müstəqil olmadığını və müstəqil qərarlar qəbul etmək iqtidarında olmadığı ilə bağlı amilləri nəzərə alsaq, təbii ki, Ermənistanın indirin özündə də danışıqları danışıqlar namına aparmaq, vaxt qazanmaq istəyi məlum qlobal maliyyənin aliyyə mərkəzlərinin Ermənistan iqtidarına olan təzyiqləri və sifarişləri ilə bağlı. Təşəkkür edirik Seyşəmbə, minnətdarıq fikirləriniz üçün.